Taleyin qismət rəssaldı bizə. Yolumuz hardasa qırılacaqsa, itirəcəyiksə bir-birimizi. Xatırım yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, dillər mənimki olmayacaqsa, gəl məni özünə, öyrətmə məni. Hicran qorxusuyla göynətmə məni. Əlimi saçına öyrətmə belə, gözümü gözünə öyrətmə belə, üzümü üzünə öyrətmə belə. Mən biraz baharlı budaq kimiyəm, biraz da sadəlif uşaq kimiyəm. Bala atasına qovuşan kimi, leylək yuvasına yoğuşan kimi, arı gül çiçəyə uyuşan kimi, mən də adama tez yoğuşanam. Sevgi ateşində tez alışanam. Amma ki sönməyim çox çətin olur. Sevgidən dönməyim çox çətin olur. Öyrətmə özünə, öyrətmə məni. Bəlkə gözləmirdik xoş görüşü, yaman qəribədir dünyanın işi. Heç vaxt yollarında dayanmadığın, heç həndəvərində dolanmadığın, gəlib birdən sənə nə şirin olur. Ömrünün içində ömür doğulur. O şirinim acı olacaq isə, bu qismət çiçəyim solacaq isə, öyrətmə özünə, öyrətmə mənə. Könlümdə yerim var, qopmaz yerindən. Bir əkiz ləçəyi, haça budağı, ayırmaq olmursa bir-birindən, məni də ayırmaq çətindir axı. Öyrətmə özünə, öyrətmə məni. Yox buna taqətim, yox buna təbim. Əlimi əlindən üzməyə əzabım, sonra bu əzaba dözməyə əzabım. Yoxsa da könlümün sınıqları var, hicranın köz basmış yanıqları var, mənim dərdlərimin ayaqları var, harda olsa gəlib tapacaq səni. Yanıb yandıracaq balov səni. Gəl məni özünə öyrətmə belə. Əlimi əlinə öyrətmə belə. Gözünü gözümə öyrətmə belə. Öyrətmə özünə. Öyrətmə belə.